Hər vaxtınız xeyir, bu BIZIK. Bugünkü qonağımız müğənni bəstəkar Arif Səlimovdur. Aybənd Haşimova deyə bilməz ki, mən Flora Kərimovadan üstünəm. Quzudan qoç olmaz, olsa-olsa qoyun olar. Gecə bilən təmsiyyə baxıb, sabah xalq ucunda oturub, başında bir kəpənək. Səni belə döydürərik, səni belə eləyərik. Eləkdirənlər kimdir səncə? Eşitsən bir ağac yanır, o mənəm, o mənəm. Görsən bulaq susuz qalıb, o mənəm, o mənəm. Eşitsən bir dəli ağlayır, o mənəm, o mənəm. İki görən...